Necəsən, Çingiz? Salam, yaxşıyam. Sən nətərsən? Sağ ol, Akula. Nəyə də canlaşdın? Səbinə. Elə girdim, gördüm sən canlıdasan, elə həvəsə düşdüm, açdım mən də. Hədə Ay, 15 bin. Mən bu 15 bini alsam bu nə hallar yaşayacaq? Nə hal yaşayacağım ki? Bir dənə deyəsiniz, siz qovla cavab verim. Elik, mən həmişə öz yolumla sürürəm. Sadəcə Bərdədə priznavat eləyən yoxdur. Bərdədə kim nətər gəldi sürür. Deyir, Bərdəliyəm, Zırdəliyəm. Çıxırlar trasa, getdi. Da kim gələ bundan qabağına çıxar, kim çıxmaz. Devam Salam, edersen. ay Laçın, necəsən? Yox, ey bebe, şirini inirsən. Şirdən isə üstün düz apat, gedin maşınımı alım sabahları. Bir defa ben udumuşamsa, bir defa sen udumuşsan da. Bəlkə tərsin olur, bəlkə tərsin olur. Salam Əhmədli. Bunları da Ne gör. tersin olurdu? Ha, bir de bir periyod oldu ki, ne bileyim, o bina tikanın adı neydi, o girir deyse padeşik olur diye o zidane yazatacak. MTK'da yoxa çıx diye. O ümumiyyətlə TikTok'dan get diye. İki O dəqiqə. yoxa çıxmadı, yoxa çıxarttılar. Çıxartdı. Sən zəkim çıxartdı. Ha, mənim lazım, mən şeyzadam, babuşsadam o öyle. O kim yoxa çıxardıysa, Yusuf kim nəsə tanış olubdu. Kimse onu buradan götürdü, la yapar deyə oğlanı buradan. Füzuliliydi de. Sağlam, çok sağ olun. Siz Tanımıram valla, Kenan adında kim idisə şeylədi. üzüve ne elət? Atansan şey at be. Vaxtında at da. Ne hediye satırdırdı o? Taze hediye etmezsen. Bilmirəm valla. Kim padişka oldu, kimsə hədiyyə atırdı. Vinivə almaqdan ötürü atır, deyə o. Sıxdı sıxdı axırda atdı ki Vinivə alsın. Sen yemedin gittin. Mənim vinimi alırsan böyle bahalı xalla al. Gördün bebe, beni koydun gittin vinimi alırdılar. Kenan yazır ki, üzve de nehlet, gözve de nehlet. Aa, tabii indi at da Kenan, açıq at. Neymiş kimi axırda atıp vinimi alırsan mənim? 16-15 tane vinimi 200 xala. O nedir? Ne içersen yine? Coca-Cola. Coca-Cola yok Şamur'u. Neyse, öyle bir çok ağzında sakladın onu. Düz ondu. Sen ne reklam edersen? 110 değildi, sen reklam edin. Heliydi. Full. Mən geydirmə içkiləri reklam eləmirəm. Mən ancaq orijinal içkiləri reklam edirəm. Full için full yaşayın. Bebe. 100%. Salam Evcim, salam buyur. Orada bir tane mış var. Red Bull. Kan kendinde Red Bull içirəm ancaq. Sungayta geldi kasıplayıram hemen. Ay Kenan kızıştı. Oh, tamam. Ha. İki tane gül atak. Uşaklar üç tane gül atak. Üç tane gül atak. Tabii. Kulağa sevme. Üç tane gül atan var ya iki kısa kese. Bir diyen görüm. Yadıma ne düştü? Sen o zibil kabın içinde vardığın günler. Kenan çok sağ ol Kenan. İki tane gül atın. Teşekkür ederim. Kenana bak. Kim çağırır hemen dəstəyə? Tabi valla elə bilginən ki burnun zadın əmələ gəlib, əməli düzəltmisən. Laçın senden başka da bak. O Laçın'ın havası axırı səhər düşür. Laçın yok hani kendi. Laçın da kalmıyor. Üzün qırışı zadı gedir, səbəb. Əməlli qocalmışdın, getdin ora, üzün qırışı zadı hamısı açıldı. Bak havası da pəhləvan necəsə yaxşıdır pəhləvan tamam mı? Pəhlivan necə olacaq? Dəvəsi ölmüş ərəb. Gedim ben de şeye xan kəndinə başım atılsın açaq da her gün əvvəlki kimi. Bayıl internetten vidalaşıbdı. Mənə bak Telestudiya imkan verir. Dingiz. Gəl Ha. sabah saat 8'de şey açaq. Yox 8'de evde olmayacağım. 9-10 arası ne diyeyim? Evet, 9-10 arası o baboş maboş canını açır. Onların vaktinde sen mi kim bilmiyorsun? YouTube'da. Ha, YouTube'da olar ha, olar. YouTube'da açaq görək. Mənim YouTube'da izləyicilərim bilsen ne var. derdi? İndi o Kenan'a bak. YouTube'da Kenan bilsen uçtu. Kenan yemedin gittin.
Çanakçası boğulan da 14. level'dı. Sen o padar katanlarına bakmaya, biri ne bileyim 21, biri 25, biri 35, 40. 40'lar yoktu. Yo, daha önce seyir elifdiler. Evvel 40 var idi, 39 var idi, nem 31, 32. Yoxa çıxdı, hamısı yox oldu da hə səbir. YouTube'da da öz adımdır ki. Xeyrə qəşəlatın. Hamısı getdi. Mən İşin gör harasıydı ki, işin gör harasıydı ki, o Allah'tan Ayaz'dan Allah verdiği canı alabilmir. Ayaz'dan hele alabilmeyip de o Ayaz'dan sen hediye alırdın. Ayaz her hediye atırdı. yoxa çıxıb. Reyhan Ayaz. Bir dakika gözde bir nefes. Rasim de Ya gel. ben ölüm kulağa diyen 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 ne sava. Şeye ne koymuşsan sen o yukarıdaki hediyeye? Balazadır. Bir tane duxu koymuş ama atan yoktu. Vakt var idi orada, vakt var orada, ejderha dururdu, aslan dururdu. Ay, emelli sen kuru mu sen, kurut mu sen, kurut mu sen yoksa kuruduf var. Kurumamışam. Ben zalim bir ara atmadım Ölenler Ayçingiz. var rahmet Evcun, ölenler var rahmet kardeş. Ya Eşen. Ayçingiz ben bir ara canlaşmadım. Yeniden kaydacağım. Kış gelir. Kaydacağım. Klet neydi? Destek. Aynen. Ji o değil. Ji o Önerdim. değil. Aynen danışırsan. İndi hatırıza değmezsin. İndi kızlara desteği olan yok. İndi kişilere desteği olurlar. Kişi Lere. kişilere. Lere. Hangi güçlü sen destekçin oldu Sara? Gelir gör ne hala gelir benim Sen ben benim 60 kandan alırsan. O kimi de ahır Abi saniye. başımı tolada tolada lokluyorsan da burada ben de vinim gitti, vinim gitti. 18 bin aldım. O atana deven ki 7 kanla bin almıyorlar. Düzenmeli halatı sen al, at al bunu. Ne neçe kanla? Bir 500 kanla ne para al sen vin? Rahat 2K. 18'di. Oha. 1800 jetondan al ben vinimi. Orada alabilen oğlan varsa 1800 jetonla alsın yaparsın bunu. Gözde bebi. La andolu Allah'a bayram nurlu kimi danıştın. Var orada elə bir oğlan ki Alsın apaşın bunu. elə bir 1100 kaldı. Alabilir alsın. Ta durur 67 kandan 18 bin aldılar. Nece? Deri Ha. şanslı kanlı da paskattan Bildim. Diyor ki, bebe diyor ki, kartta balansımda pul kurtardı. Yani Səbiye diyen ki, üzür hesap eləsin. Balansın alacağım. Bebe lazımdı. Bebeğin balansı kurtarmaz. minusa getdi. İndi zəng gəlmiş de telefona. Mənə gəlib deyən deyirəm de fak kurtardı da. 18 xalın nədir ki onu səhər şey eləyə bilmədi. Qoruya bilmədi. Ay vətəndaş yoxdur Bebe axı belə, bebe zanlıda. belə. Bu adam zanlıda yoxdur. Ruhu atıb. Şəxsən mən sənin canında olsaydım, desəydin Tamam. Çina, ne olar Çina, dəstək ol mənə 18 xalım gedir Çina. Tez bazar Susma nəsə da sazda var. Nə var? tələməliydim Ay orada. çok sağ. Gel su İslam çok sağ. Gel susun bir tane nəfər gül atsın. Bebe dalınca palaskat deyir bir saatte. Bebe bir tane vinimi alıp mənim. Dinzelmir. Bir ne tane vinim almış ha? Bir tane yok 18 tane vinim. Ben almadım. Ben gələt eləyərəm. Ben burada danışıram boş boş. M nöqtə en aldı. O iş ondu. Cinayəti o törətdi. Mənim üstümə atma cinan. Bir tane gül atmadı Zeki Seçil. Abine. Ne Aa, var? Kayıfta diye bu ay. Özüme iki kup soğuktu. bu nedir? Nail Kemerliğini çağırmak lazım ki bu aydan interview götürsün. Gözler Narkoman ay. aydan da kartofa oxşuyor. Ayda özü zırh kayıftadır. Nail Kemerliğini çağırmak lazımdı ki bu öz hayatını danışınca. Ay neter oldu ki bu ayı mal otuşturdular. Ay dediğine göre bunun mala bir sen kim oturtturuptu? He Səbinə. Kim? Ha. Deməli mən ay necə oldu ki mən mal oturdum. Ay kardeşim eşitirsən məni bir dəqiqə gözlə. Səbinə xanım bir dəqiqə gözləyin. Göz Nail kardeşimle danışıram. Deməli əziz dostlar günlərin bir günüydü. Ad zır zır kayıftayım özüm önüm gözlerim açılmır. Bu da gecədəcəyi. Bu ay Ha. niye gelədi? Sağ ol. Bu ay niye göz Ya bu atmış? Diyanında Səbinə xanım Allah evinizi tilsin. Diyanında millet
Nail müəllim görürsən ki, verir, çəkir. Mən burada danışmalıyam da, nətər olub, mən malı oturtdurublar. Hocam günlərin bir günü Venera'ya aşık oldum ben. Venera'nı da tanıyorsunuz da bizim planetimizdir. Ama menden kabak Venera'nın oğlanı Mars olmuştu. Mars'la Venera babat kayf edirdiler. Ben ne bileyim, ben de cavan oğlan ayam da. Geceler çıxıram, gündüzler de yatıram da öz kayfımda. Ama kayfa meyilli olmuşam ben. Evvelden ben kayfa meyilli olmuşam. Avuyu. Boşum, bu Venera ile Mars ayrıldı. Venera da qəşək kızdı da. Səbinə bir suyu da səhət çəkirdi. Canlı paylaşım Nail ile. Danışsın. Nail lazım. Boşum, Nail indi 40-cı yuxuda yatıb. Səbinə. Boşum, elə Səbinə bir suyu da səhət oxşuyurdu Venera'nın. Boşum, Venera ilə çox gəzdi elədi o yüz bu yüz. Mənə qayıtdı ki, ay baba. Murad, çox sağ ol. Ay baba, sigaret çəkirsən. Dedim, mə Venera, amma ayam. Murad, ay Murad, mənim hədəfimə attım. Az bir qulaq as da, yandır əmin başı. Ay xətəkə, nə olub, Singiz qaqamızdın. Qaqamızdın, qızınkən vermir, danışma. Ay çıxart, oturaq, adam balası kimi oyun oynayaq. Bu ay nədir o? Get o bunu geri kalan eşit çıx ona. Çıx ona. Abi diyam da. Koy bir tane mən hayatımı danışım da. Mən hayatım sen maraqlı değil. Ha, ahirette bacım olasan. Ha, maraqlı diyor. Çıx ona. Ha? Çıx ona. Ha? Kulağ et seni sevmiş. Sen toyunda mən özümüm əyyalını oynayacağım. Mən toyum olmayacağım. Çıx ona. Sən mənə canım qoy, bir dənə mən həyatımı danışım, mənə necə oldu, mal oturtdurdular da. Millətə maraqlı deyib, bir dəqiqənə ayı nətər olub, mal oturtdurdular. Sən geçkindən mən cəmaata danışım, cəmaata. Deməli, əziz dostlar, Venera'da qalmışdıq. Venera... Kişinin qadın olmağı cəmiyyət tərəfindən qəbul edilməzdir də, yəni yaxşı baxmırlar. Qadının kişi olmalı, normal baxırlar. Niyə? Qadın nətər kişi ola bilər? O qədər var ki, qadın özün kişi kimi var. Yox, ola bilmir axı, mümkün deyil. Kişini bildi, kişini kəsib doğrayırlar, oxşadırlar. Qadını nə qarırlar ora? Nə qoyurlar ora? Filin xortumunu gətirib qoyurlar. Kişiyə nətər elələ, qadına da nə? Mümkün deyil, elə şey yoxdur dünyada. O olası şey deyil. Yəni, Elisa. Yaxşıyam, sən necəsən? Bilməsən mən... Ay sən, nə qulaq as, mən səni tanıyandan, sən tonla simiçka çıtdırsan. O apelsit deyirlər, apelsit deyirlər, nəsə deyirlər ya, apelsit deyirlər. O qorxmursan ki, apelsitin dolar? Mən apelsitdən əməliyyat olmuşam da, 5 dəfə də olur apelsit. Məzələmə, yoxdur, ona görə belə rahat çıtdırsan. Sən apelsitin axırına simişka çıxıbdı. Mən boş sözlərəm. 72 gündən sonra getdi bloka. Bəli. Mən bir sən gecədə da baxmıram. Bir dənə, iki dənə gül alıb gəlir şey eləyir. Səbinə bir xala baxı, gör nətər qaşırıq sənə, buna baxı. Mən baxı. Bilmirlər ki, mən jetona zada baxmıram da, Çingiz. Yəni, mən tərsdə başı düşdü. Orxan Bəlli yazır ki, saqqal yaraşmır. Orxan Bəlli, valla qıqış, mən oğlanlı, sən oğlan baxışından, sən Səbinəni gör, Səbinə mənə deyir. Səbinə deyir ki, səhəb babat yaraşır. Bebe, sağ ol, ay bebe. Bebe, bunun üçün ödün dağırtdı ne? Aramarım, bura şans yarar da, bebe. Qoy biraz onun da orada, millət qaçdı getdi onun canısından. Mən təklif edirəm ki, sən bundan sonra belə şey çaqqal, nə edir, çaqqal çaqlayasan. Bunun canlısındakilər qaçdıları dağılışdılar. Bebe, asta-asta elə ki, burad qoy həvəslənsinlər də, bəlkə kimsə çıxdı orada. Bir milyon yoxdur bunun ağzını yumaq. Dikdirdin ya hamısını. Səminə, özüm öm, sənkilə hamısı psikə-psikə qaldılar. Bebe hamımızı psikdirdi. Bebe, çıxacaq biri. Orxan Bəlli, o mənim ahirətdə bacımdır.
Yox dedi Cengiz, nədir əsnədi isə mənim canlıma, işim çıxmadı. Əsnədi yox, hep bebe nətər kişilər odur bağladısa, olan qalanlar da qaçdı getdi. Yenə güldən müldən Mənim atırdılar, bunu sevindirirdiler. Ana anar. canım. Ah, yan, bir Yox, dəqiqə, bir tamam, dəqiqə. yox, tamam. Tabii bir dəqiqə zəng geldi. Yan. Tamam, Alo. tamam. Tamam. Alo. Ha, anar, eşitirəm, qardaş. Ha, anar, bu Səbi deyir ki, necə? Ha, bildim qaqa, çatdıraram sana. Səbi anarıydı, zəng vurdu, dedi ki, Səbiyə deyən ki, da üzülə hesab eləsin, nənəmin pensiya kartından vurdum, axırıncı Ölmeyecek. pulu da attım ona. Anar dedi ki, nənəmin pensiya kartının axırıncı pulu da attım ona. Yazdı ama. Sağ ol, ay bebe. Payın artık olsun kardeş. Abi bu sifatı ne pis ayırdı. Bayağıdan gülen, danışan Səbi elə bil günən ki şeyde bu sabunçu körpüsünde batan kimi battı Səbi. O su Sabret. bastı sabunçu körpüsünü. Elə bil Səbi orada 041 orada batırdın. O şey Kia Sportage'i. Spor tez kalı benim diyor. Diyorum Allah Allah sana Yezid'le mükafatlandırsın Sebi. Arzum odur. Yazıt nedir? Yezid Yezid de o vakti şey elipti, o kırgın dava edenlerden olup. Çünkü ben de ölüm de Yezid'i tanıyorum bakı. Ne bileyim su vermeyeyim neyine miyipti o Yezid de su vermeyene Yezid diller. Ben kime su vermemişim ki? Sana demirəm, et deyirəm Allah sana Yezid'le mükafatlandırsın. Yani Yezid'i sen öldürəsən. Şallah, neyinirsiniz? Siz xoğanınız yoxdur. Şey olur, Ceyhun. onu başka kızların üstünde yığıb, narahat olma. Ben atmayayım. Neçə bin yığıb Ceyhun? 14 level var. Win değil. Ceyhun buradadır ki, uşaq şəkli qoyan Ceyhun'u deyirsən. O mənim canımdadır, mənə dəstək olur, o mənim dəstəkçimdir. O da. Ha. Ben bilen Ceyhun istemez bebek kimi bloka geçsin. Ha Ceyhun. Bloka niye gedin ki? Bebe nağardı ki, sen söylemedi, pis söz demedi. Sen navrut bebe dəstək olurdu. Götürdün iki taşın altında bebeğin şeylədin. Attın şeye bloka. Evet. Ciyarımı dağıttı. Qara ciyarın ucu serroz verirsen. Dincəldin, gedim tamam. Salın düşüb, Ben gəm qalın. dinceldim. Onu biləm ki qara ciyarın ucu cırıq cırıq oldu sənin. Böyrək, ciyar, ök kisəsi, mədə. Bebeğim. Sabah da belə davam edersen yaxşı olacak. Görüm sabah bazarsan. Bu gecede saat 2'de. Get yıxıl ya, get. Sulu yemeğe ve fikir ver yine. Helalik gecen xeyre. Evet.